Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın rayonun aşağı güzdə qəsəbə sakinləri ilə növbəti səyyar görüşü keçirilib. Görüşdə icra hakimiyyəti başçısının müavinləri, icra aparatının şöbə müdürləri, səhiyyə, təhsil, mədəniyyət, digər xidmət təşkilatlarının rəhbərləri və qəsəbə sakinləri iştirak edib. Ölkədə eləcə də Abşeron rayonunda həyata keçirilən quruculuq, abadlıq işlərindən danışan İradə Gülməmmədova əhalinin fasiləsiz təbii qaz, elektrik enerjisi və içməli su ilə təmin edilməsi istiqamətində həyata keçirilən fəaliyyətdən söz açıb. Abşeron rayonunun bütün kənd və qəsəbələrində olduğu kimi, aşağı güzdə qəsəbəsində də əhalinin sürətlə artdığını və bunun da nəticəsində qəsəbədə kommunal xidmətlərin tam şəkildə göstərilməsi üçün bəzi tələbatların yarandığını önə çəkən İradə Gülməmmədova, yeni salınan məhəllələrin lazımi kommunikasiya xətləri ilə təmin istiqamətində mühüm addımların atıldığını bildirib. Sonra Abşeron rayon icra hakimiyyəti başçısının aşağı güzdə qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Akif Şükürovun və qəsəbə bələdiyyəsinin sədri Mahüzər Şirəliyevanın hesabat xarakterli məruzəsi dinlənilib. Daha sonra çıxış edən qəsəbə sakinləri əsasən küçələrin abadlaşdırılması, yeni məhəllələrə kanalizasiya xətlərinin çəkilməsi və digər məsələlərlə bağlı köməkli göstərilməsini xahiş ediblər. İştirakçılar tərəfindən irəli sürülən müraciət, təklif və şikayətlərin bir qismi yerindəcə həll edilib, vaxt və maliyyə tələb edən məsələlərin həlli istiqamətində isə lazımi tapşırıqlar verilib. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.